Antalya'ya Şampiyonlar Ligası'nda bu mevsim vurduğu golların sayını 3'e çarptırır. 2 golü Lech'le maçta vurmuştu. Bu da 3. gol. Bir daha bakırıq. Ozobiç'den ötürmə Kadi ve Kadi'nin yaxın küncə indirdiği dəqiq zərbə təbii ki. Yaxın küncdən top bırakmak kapçılar için o kadar yaxşı hal sayılmır. Ve Preşin'in bu zərbə karşısında acil kaldığı hepsinde bir daha bakırıq. 1-0 17. dəqiqədə Kadi hesab açır. Ve təbii ki artık bu gol məlum məsəl ki rəqibi bir qədər daha